büyük şehirlerimizin seçkili belediye başkanı yoktu. Meri, seçkili meri yoktu. İcra hakimiyeti başçısıdır. Prezident onu təyin edir ve prezident karşısında cevap deydi. Prezident istediği vaxt istediği istiqamete gedə bilir. Yolu açırlar özü için, oturur maşına gedir. Bəs 100 minlərlə vətəndaş her gün ildən ilə, gündən günə nəqliyyat problemiyle üzləşir. Nə qədər danışılır, həll olunmur. Respublikaçı Alternativ Partiyasının sədri İlqar Məmmədov böyük şəhərlərdə olan nəqliyyat sıxlığından danışıb. O, buna səbəb kimi icra başçılarının seçki yolu ilə seçilməməsini göstərib. Qeyd edir ki, buna görə də icra başçısı prezident qarşısında cavab verdi, xalq qarşısında yox. Ətraflı video sujeti izləyək. Son həftələrdə Bakının, Sumqayıtın əsasən nəqliyyat problemi daha da şiddətli hal alıb. Niyə? Çünki böyük şəhərlərimizin seçkili bələdiyyə başkanı yoxdur. Meri, seçkili meri yoxdur. İcra hakimiyyəti başçısıdır. Prezident onu təyin edir və prezident qarşısında cavab deydi. Prezident hardan bilir nəqliyyatı necə qurmaq lazımdır? Onu ancaq seçicilər son nəticədə sərnişinlər qarşısında məsuliyyət daşıyan bələdiyyə başkanı həll edəcək. Prezident istədiyi vaxt istədiyi istiqamətə gedə bilir. Yolu açırlar özü üçün, oturur maşına gedir. Bəs 100 minlərlə vətəndaş hər gün ildən ilə, gündən günə nəqliyyat problemiylə üzləşir. Nə qədər danışılır, həll olunmur. Çünki cavabdeh adamın məsuliyyəti prezident qarşısındadır. Vətəndaş son nəticədə isə sərnişin qarşısında məsuliyyəti yoxdur.